Teymur, biz nə vaxt o biri hərfləri öyrənəcəyik? Elə indi. Bu gün səni yeni hərflərlə tanış edəcəm. Hazırsan? Hə, gəl, gəl davam edək. Oy, oy. Nərgiz, görürsən necə gözəl güldü? Bu gülün adı Lalədir. Hə, tanıyıram. La, lə. Daha bir hərf tapdıq. O hansı hərfdir? Lalə sözündə sənin tanımadığın L hərfi var. Lalə gülü səni onunla tanış elədi. Özü kimi, adı da gözəldir Lalənin. Teymur, daha hansı sözlərdə L hərfi var? Bala, dələ. Bu sözlərdə də L hərfi var. Hə, doğrudur. Nərgiz, bilirsən, əl sözündə də L hərfi var. Teymur, gedək yeni hərflər axtaraq. Yaxşı, gedək. Gör, bu ağacda necə böyük narlar var. Hə, nar sözündə isə R hərfi var. Hansı hərf? R hərfi. Biz onu nar sözünün axırında görürük. Bildim, R hərfi, nar. Bu hərfdə hansı sözlərdə var? Bax, oradakı atları görürsən. Bəli, görürəm. Bu sözdə də R hərfi var. Atlar, atlar. Ay! Qorxutdu məni. Qorxma, Nərgiz. Hop, Teymur, arı sözündə də R hərfi var. Elədir, düz deyirsən. Amma arı sözündə tanımadığın hərf var. O hansı hərfdir, Teymur? I hərfi. Arı sözündəki I hərfi, bax, belə yazılır. Arı, arı. Görürsən, Nərgiz, başqa arılar üçün gəldi. Onları saya bilərsən? Hə, sayaram. 1, 2, 3, 4, 5, 6. 6 oldu. 6 sözündə də I hərfi var. Teymur, tırtıla bax. Tırtıl sözündə də I hərfi var. Özü də ikisi birdən. Tırtıl, tırtıl, ay, hara qaçırsan? Hə, Nərgiz, deyə bilərsən, 6 sözündə hansı hərflər var? Niyə demirəm, deyim də, A, L, T, H. Bəs bal? Burada nə var ki? B, A, L. Düzdür, Nərgiz, afərin. Bax, Nərgiz, it sözündə T hərfindən əvvəl İ hərfi var. İt sözündə? İt sözündəki İ hərfi I hərfin oxşayır. Başında bir nöqtəsi var. A, it, it, it. Teymur, İ hərfi olan başqa hansı sözlər var? Bir sözündə İ hərfi var. İndi bir it sözlərindəki hərfləri deyə bilərsən? Niyə deyə bilmirəm? B, İ, R, İ. Düzdür. Afərin, Nərgiz, düzdür. Aa, bu ayı mənimdir. Tapdım, tapdım, ayımı tapdım. Nə yaxşı. Ayı sözündə təzə hərf var, Nərgiz. Təzə hərf? Hansı hərfdir o? Y hərfi. Y hərfi başqa sözlərdə də var. Məsələn, yeni, yatır. Aha, qoy birini də mən deyim. Ayı yatır. Ayı yatır. Bu iki sözdə iki Y hərfi var. Nə yaxşı otdur bu. Hə, otur dincəl burada. Nərgiz, bilirsən, ot sözündə O hərfi var. Başqa harda O hərfi var? Məsələn, tort sözündə də var. Tort? Hə, yemişəm. Çox xoşlayıram. Anamız da çox dadlı tort hazırlayır. Nərgiz, gedək yeni hərflər axtarmağa. Gedək, gedək. Dana, dana, dana.
səni tanıdı. Dana sözündə sənin tanımadığın D hərfi var. Bəs başqa hansı sözlərdə D hərfi var? Dondurma sözündə isə 2 D hərfi var. Hə, mən dondurmanı çox sevirəm. Hə, mən də çox istəyirəm. Nərgiz, bu gün sən 7 hərf tanıdın. Onları təkrar edə bilərsən? Əlbəttə. L, R, U, İ, Y, O, D. Düzdür? Afərin, Nərgiz.